Dostlar, videonu izlememişten evvel kanala abone olun. Hazırda təlimlerimiz devam edir. Bugünkü təlimimiz dağa qalxmaqdır. Ve günün birinci yarısı biz Polis Akademiyasında xüsusi təyinatların təlimindən iştirak elədik. Ve günün ikinci yarısında ise gördüğünüz kimi dağa qalxıq ve gecəni dağda keçirəcəyik. Ve karşıda bizi hansı sürprizlerin gözlədiyini hələ ki bilmirik. Ve bu barədə də bizə heç bir məlumat vermiyorlar ki, bizi karşıda neler gözləyir. İnşallah ki, yaxşı bir sürprizler olar. Rasim kardeşimdir. Yox, Rasim deyil. Rüfətdir. Badim də arxamdadır. Badi! Ve arkada diğer hemşerilerimiz. Sırada hikaye dedim sana. Bəh, Ankara'nın dağları. Hadi. Can Bey. Biraz ve istirahat. İstirahat biraz. Hazret az kalan. Az olsa istirahat edirik. Uşaqlar, oturun aşağı, inək gəl. Arif! Onlar keçməyənə qədər biz keçməyəcəyik. Hazırda təxminən 3 kilometre qədər yol gətirilmişik. Təyinat nöqtəsində hələ bir təxmini 4-5 kilometrimizdə qalır. Bizdə irəlidə olan istiqamətdə hərəkət eləyəcəyik, amma fürsətdən istifadə edib nəhlərin həmin bu ərazinin keçdiyi nəzər alaraq bizə çöş komandası veriblər. Biz de bu fürsətdən istifadə edib biraz yorğunluğumuzu çıxarırıq. Ama qeyd eləmək istəyirəm ki, təlim olduqca möhtəşəm və gözəldən azından biz burada doğru bildiyimiz yanlışlar var idi, hansı ki onları düzeltmeye çalışırıq. Və peşəkar uzmanlar bizə bu istiqamətdə maksimal dərəcədə öz biliklərini ötürməyə çalışırlar. Və düşünürəm ki, bizim burada əldə elədiyimiz nəticələr, eyni zamanda öyrəndiyimiz bu təlimlər biz qayıtdan sonra Bakıda da digər həmkarlarımıza aşılanaraq, onların da öz peşələrinin olan sevgilərinin artması istiqamətində maksimal dərəcələrimizdən gələn köməkliyi göstərmiş olacaq. İndi komanda gəlir və biz təyinat nöqtəsi üzrə hərəkətimizi... Kamil, bizi qarşıda nələr gözləyir? Bizi qarşıda təbii ki peşəkar uzmanların möhtəşəm sürprizləri gözləyir. Və nəzərinizə çatdırım ki, təyinat nöqtəsinə hərəkət etdiyimiz istiqamət çox da asan gəlməsin sizə. Ən azından kirayımızda 35-40 kilogram arası yük var. Bu her birimizde ait bir yükler. Tabi bu yükle biz de yolumuza devam edirik. Uğurlar. Sağ olun, sağ olun. Gün batmak üzeredir. Hemkarlarım, eşk olsun. Artık tənqi nəfəs olmağa başlayırıq. Yolumuzun heç onda birini getməmişik. Qarabağ savaşında böyle
Səs gəldikcə siyaların səsi gəldiyində özümüzü atırdıq yerə. Ki bizi vurmasın. Dizlərimiz yaraydı böyle. Hı. Şu an nasıl gidiyor? Yoruldun mu? Şu an iyi gidiyor. Haradasa bir 5 kilometre yakın yol qət etdik. Və təxminən 1 kilometrdən biraz çox yolumuz qalıb. Son mevziyə varacağız. Mevziyə. Kaskada başımda. Hadi başarılar. Təxminən 5 kilometrdən artıq yol qət etdik. Gəlib çatdıq dağların zirvəsinə. Gecə bizi nələr gözləyir onu da bilmirik. Gecə şəraitində dağın başında gözəl. Və bizim olacağımız yatağımız. Nizat yerin necədir buralar? Sən olsa harada olsa yer tapı yatarsan. Qızlara baxıram. Aydın necəsən Aydın? Necəsən ha? Necəsən rahat. Arzula çatdın da qardaşım, komandir oldun tər bir şeyinə. Rütməni var arzula. Bu beycə, ama tez her şey qulağı sıraya. Ayam bir. Gəzir. Eşad necəsən? Belə. Adaş. Ay Adaş. Hacan. Sahan Şirin. Neyirsən? Sahan çatdıq da, yani haradasa 5 kilometre. Aha. Onu da efirə vermeyeceğiz. Neyse. Bundan sonra bizi neler gözlüyor? Artık saat 06. Və gecə biz bu dağları keçirdik. Gecə bizim çətin mərhələrimiz oldu. Gecə saatlarında bizim burada komandirlər buradan oyalaraq bizi digər ərazilərə apardılar və orada bir neçə xüsusi təlim keçidləri səhər yeməyini yeməyə başlayırıq. Və yemək yeyəndən sonra isə yenidən piyada gəldiyimiz yolu qayıdacaq və oradan isə avtobusa minərək digər yerə, yəni polis akademiyasına tərəf istiqamət götürəcək. Ötən gecə gəldiyimiz dağlardan artıq geri qayıdırıq və növbəti təyinat yerimiz polis akademiyasıdır. Polis akademiyasında silahların istifadə qaydasını öyrənəcəyik. Heç qorxsun qardaşlar. Harbi necə oldu gecə? Qardaş, demək olar ki, Kamil, biz gecəni çox demək olar ki, məharətlə keçirdik. Yəni ki, qalxmağımız çox biraz zülüm olsa da, amma biz bu işi bacardıq, qalxdıq. Ən azından çətin də şərəf. Arif, gecə təlimlərindən danışıq. Gecə saat ki, 11 idi, 12 idi, qaldırdılar bizi, apardılar. Gecə bizi o süründürməkləri biraz mənə çatmadı. Bəlkə də bizim üçün doğru bir yoluydu, bilmirəm. Mən belə deyim də, yəni buyur. Bu təlimlərin keçirilməsinin əbəs olmadığını biz hər dəfə real həyatdə, real görüşlərdə görürük. Yəni bunları burada keçirilən təlimlər də əbəs yerə deyil. Gecə saat 11, 12, 1-in yarısında bizi olduğumuz mövqelərdən qaldırmaqları, bax komandası ilə əraziyə aparmaları. Biz də hər an hazır olmalıyıq. Onu göstərirdi ki, biz hər an, hər dəqiqə hazır olmalıyıq. Təbii, biz əsgər deyilik. Amma bizim də əsgərdə bir fəaliyyətimiz var. Və bu fəaliyyətimiz nədən irəli gəlir? İlk növbədə özümüzün sağlığımızı qorumaq. Eyni zamanda mövqelərdə baş verən prosesləri rahatlıqla çəkib, onu olduğu kimi təqdim edir. Kamil, amma etiraf edək ki, çox çətin idi. Çox çətin idi təbii ki, və çətinliyimiz mənim yəqin statistikimdən də bəllidir. Sanki gecə baş üstə yatmışam. Təbii, bu olmalıdır, hər bir əziyyətin sonunda bir onun uğuru var. Bəli, biz düşünürəm ki, bura qatılan 22 jurnalistin hər biri bu təlimlərdən sonra
öz kariyerlerinde de. Müteşekler bunun bir bəhrəsini görürsün. Biz dünən akşam tarafı bu təpəni, bu dağı qalxanda fikirləşirdik ki, görəsən sabah tezdən buraya necə düşəcəyik? Məqam oydu və mən buradan bir məqama toxunum. Təxminən 6-7 kilometrlik bir məsafəni gətirədik biz dağa qalxanda və yolun tən yarısında artıq nəfəsim tükənmişdi və hər şeyi tam buraxıb geri dönmək istedim. Amma bir anlıq insanda bir ikinci enerji yaranır və səndə yenidən bir həvəs yaranır, sən o zirvəni fəth edirsən. Təbii bizim o zirvəni fəth eləməyimiz eyni zamanda o təlimlərdə, orada təlimlərdən üzü ağ, anlaq çıxmamız bunların göstəricisidir ki, biz bura həvəs ilə gəlməmişik. Təbii və ən əsas məqamı da nəzərə almaq lazımdır. Burada iştirak edən 22 jurnalistinin böyük bir qismi istər Tovuz döyüşlərində, istər Vətən müharibəsində yəni real döyüş səhnələrinin canlı şahidi olmuş jurnalistlər. Kamil, onu da qeyd edim ki, bizim yaşımız düzdür. Arifin yaşına baxanda biz daha cavanıq, amma 49 yaşlı Arif qardaşımız da bu ağır, çətin təlimi demək olar ki, öndə gedənlərindən biri oldu, daha məharətlə iştirak elədi bu təlimlərdə. Halal olsun, qardaş. Mən bütün yoldaşlarımıza hər birinə uğur arzulayıram. Yəqin ki, biz buradan alını ağ, üzü ağ, həm də gözəl bir təsiratlar əlbəttə ki, və sertifikatlarla inşallah Azərbaycana qayıdacaq. Və bu da ümumilikdə bütün Azərbaycan mediasının inkişafı deməkdir. Bəli. Mən belə başa düşürəm, çünki burada olan 22 nəfərin yiyələndiyi biliklər var. Hansı ki, o biliklər nəzərimizə çatdırır ki, qayıtdıqdan sonra digər həmkarlarımıza, tərəfimizdən aşılanacaq. Onların da öz peşələrini sevmələrinə, ona daha böyük qayğı və coşu göstərmələrinə səbəb olacaq. Bəli. Oldu. İnşallah Gedirik Polis Akademiyasında görüşərik. İnşallah. Növbəti təlimlərimizi davam etdirəcəyik.